Xəbər verdiyimiz kimi, bugün paytaxtın Xəzər rayonu Şıvalan qəsəbəsində əvvəllər dəfələrlə məhkum olunmuş 1986-cı il təvəllüdlü Rövşan Oqtay oğlu Allahverdiyev polis əməkdaşları tərəfindən saxlanılarkən silahlı müqavimət göstərib və ov tüfəngi ilə 3 polis əməkdaşını bir mülki şəxsi qətlə yetirib. Rövşan Allahverdiyev kimdir və niyə axtarışda olması ilə bağlı maraqlı faktlar ortaya çıxıb? Belə ki, aprel ayında Bakı sakini Abbas Dadaşov əmlak məsələləri dövlət xidmətinin rəis mavini Rüstəm Şahbazovun qardaşı Teymur Şahbazovdan şikayətçi olduğunu bildirib. AYF-nin açıqlamasında deyib ki, Teymur Şahbazov qardaşının adından və mövqeyindən sui-istifadə edərək Sumqayıt şəhəri Koroğlu küçəsində Əmlak Komitəsinin Sumqayıt şəhərinin yaxınlığında yerləşən 0,68 hektar boş torpaq sahəsinin sənədləşdirilməsi üçün ondan külli miqdarda pul alıblar. Teymur Şahbazov şikayətçini Rövşan Allahverdiyevlə birgə aldadıb. Abbas Dadaşovun sözlərinə görə ondan üst-üstə 236 min manat pul alıblar. Şikayətçinin sözlərinə görə Rövşan Allahverdiyevlə bağlı Daxili İşlər Nazirliyinin Kibir Cinayətkarlıqla Mübarizə Baş İdarəsində cinayət işi açılıb. Ona qarşı Cinayət Məcəlləsinin 178-ci maddəsinin 2.1, 2.2, 3.4-cü hissələri ilə ittiham irəli sürülüb. Daxili İşlər Nazirliyinin məlumatında göstərilir ki, axtarışda olan Rövşan Allahverdiyev bundan öncə dəfələrlə məhkum olunub. Onun bundan öncə Cinayət Məcəlləsinin hansı maddələri ilə mühakimə olunduğu haqqında məlumat yoxdur.